insan Allah iki şeyə inansa, bir Allah'ın qudreti, iki Allah'ın mərhəməti, hər ikisi də sonsuzdur. Onda ümid eləməyə görə nə qədər amil var. Və huvə ala kulli şeyin qədir. Quranda dəfələrlə bunu deyir. Huvə ərhəmur rahimin, o rəhəmlilərin rəhəmlisidir. Bir varlıq ki, qudreti sonsuzdur və sənə qarşı ən mehribandır, mehribanların mehribanıdır, onda ümidsizliyə necə yer ola bilər? Heç bir halda. Bu iki xüsusiyyətini insan qəbul eləsə Allahın, məyusluğa yer yoxdur. Amma biz çoxumuz məyusuq, çünki inanmamışıq bunlara. Ona görə ümidsizik. Kimdə bu xüsusiyyəti görsəz ki, inanır, məyus deyil, ona hörmət edin. Ondan dua xahiş edin, onunla həm söhbət olun. Biz ümidsiz olmasaydıq, indi əldə etdiyimizdən 100 dəfə çox şeylər əldə edərdik. Mən sizdən soruşuram, qiyamət günü əməl günüdür, yoxsa hesab günü? Hesab günü, yavmul hesab. Qiyamət günü insan iki rikət namaz qıla bilər, xeyr. Qılsa belə faydası var, xeyr. Sədəqə verə bilər, xeyr. Əməl yolu bağlanır, vəssalam. Əməl dəftəri can bədəndən çıxanda bağlanır. Qiyamətdə əməl dəftəri ümumiyyətlə bağlıdır. Çünki qiyamətə qədər başqaları sənə nəsə hədiyə edir, onlar gələ bilər sənə savab. Amma qiyamətdə artıq əməl diyandırıldı. Belə deyil, elə bir stop verilir ki, vəssalam, bitdi. İnsanlar diyanıb Allahın huzurunda bircə əməl edə bilməzlər. Əməl etsələr də təsiri yoxdur. Bəs bir dənə şey var. O nədir ki, orada da adama təsir göstərir, taleyinə təsir göstərir. O bir dənə şey ümiddir. Qiyamətdə belə insan ümid etsə, o ümidi doğrulacaq mütləq. Mütləq doğrulacaq. Dualarda var ki, İmam Səccad əleyhissalamdan var, başqa imamlardan var bu məzmunda dualar ki, od şöylələrin arasından nal eləyəcəm eynə kuntə ya vəliyyəl müminin. Deyəcəm, harda sana müminlərin dostu. Əgər məni odun içinə atsan da od şöylələrin arasından ümid fəryadım ucalacaq. Yadınızdadır Qədir gecəsində bunu danışdıq. Hər il danışmışıq. Təxminən demək olar, hər il mən bu hədisi Qədir gecəsində danışmışam ki, aparırlar birini cəhənnəmə, arxaya çönür, baxır. Arxaya baxır və Allah mələklərə deyir, onu buraxın görək, nə istəyir, onu hara baxır, boylanır, baxır. Bir cümlə söz deyir, deyir ki, mən gözləməzdim ki, məni cəhənnəmə aparasam. Və salam deyir, buraxın onu, o bağışlandı. Görün, ümidin gücünə baxın, ümidin qudrətinə baxın. Ki, bir dənə deyir, mənə ümid elə, mən də həll eləyim. Ümidin miqdarında. Heç vaxt məyus olma. Çətinliklər olacaq, büdürəmələr olacaq, səhvlər, xətalar, günahlar olacaq, amma ümidi bir an qırma, bir an belə qırma. Bu qədər mühüm məsələdir. Biz dualar eləyirik, dualarımızın qəbuluna inansaq, deyir, dualarınız qəbuldur. Nə qədər inanırıq. Biz fərəc duası eləyirik İmam Zaman ağanın gəlişi üçün. Ürəyimizdə deyir ki, mənim duamla İmam Zaman gələcək. Bax, budur bizim evimizi yıxan. Biz o duanın mühüm olduğunu anlasaydıq ki, bəli, mənim duam, sənin duan onun zuhurunu tezləşdirir. Yüzlərlə adam sadəcə buna inanaraq ki, mənim sözümü eşidirlər, İmam Zamanın zuhurunu istəsə, onun zuhuru təxirə düşməz. Amma bizdə bu ümid yaranmır. Fərəc duasını ümidlə oxusaq, qəbuluna inanaraq oxusaq. Hədisdə var, mən bunu özümdən demirəm valla. Bir kəlməni özümdən demirəm. Hədisdə var ki, dua eləyəndə hacətü qapının ağzında gör. Hacətü qapının ağzında gör ki, gəlib qapını döyür. Dua sadəcə bir bəhanədir ki, onu sənə versinlər. Biz qaranlıqda oxadan adamlar kimi dua eləyirik ki, hara getdi, getdi. Çünki ümidimiz yoxdur, nə özümüzə şəxsiyyət veririk, nə bizi eşidənə inanırıq, heç nə sərgərdən qalmışıq, ümidsiz halda Allahın yolunda addımlayırıq, ona görə də hərəkət eləyə bilmirik. Nəinki dünyada, nəinki ahirət məsələsində, dünya məsələlərində ümidli adamdan, ümidsiz adamın əldə etdiyi nəticələr fərqlidir. İş adamları olsun, elm adamları olsun, kim olur olsun, ümidlə işə girişən adam nəticəsi çox olacaq. Sadəcə halı təsir eləyəcək,
nəticəyə. Bir Quranda ayə var, Həzrəti Yaqub əleyhissalamın dilindəndir. Oğlanlarını göndərir Misrə ki, gedin Yusuflə, Bünyaminlə xəbər gətirin. Quranda ayə var ki, ya bu nəyə, izhəbu və təhəssəsu min Yusuf və əxi. Deyir, gedin və araşdırın, axtarış aparın Yusuf və qardaşı barədə. Və lə təyəsu min rəvxəllah. Dərhal deyir ki, Allahın da rəhmətindən ümitsiz olmayın. Ahirət məsələsi deyil. İki nəfər adamı axtarırlar. Birinci tövsiyəsi Həzrəti Yaqubun budur ki, gedin axtarın və ümitsiz olmayın ki, bu boyda şəhərdə biz onu necə tapacaq. Deməli, həll yolu verir, açar verir. Peyğəmbər də elə belə söz danışmaz. İlk növbədə bir işin dalıca gedirsənsə, Yusufu axtarmağa gedirsənsə, ürəyində məyus olma ki, necə tapacam. Bu ümid var ki, mütləq tapacam inşallah. Bu ümid mən həyatımda görmüşəm. Bəzi insanlarda görmüşəm, o qədər inamla gediblər, hər işi də həll olub. Dünyavi düğünləri, problemləri, işləri. Bəlkə elə bizdən bizə bu şey tələb olunur ki, ümid eləyək. Bunu da eləmirik deyə problemlərimiz bitmir. Problemlərimiz artır daha da. Ümid çox şey həll eləyir. Dalıca buyurur ki, İnnəhu lə yəyəs min rəvxillah illəl qavmul kafirin. Buyurur ki, kafirlərdən başqa heç kəs Allahın rəhmətindən ümitsiz olmaz. Allahın rəhmətindən ümitsiz olanlar ancaq kafirlərdir. Və bu küfürdən nə qədər bizim içimizdə var, özümüz müəyyən eləyək. Bu küfürdən nə qədər var? Bu küfürdür, yəni inamsızlıq küfürdür. Ümitsiz olduğumuz qədər kafirik. Ümitsiz olduğumuz qədər. Bu küfürdən müəyyən qədər pay hər birimizin içimizdə var. Olmasaydı, nəticə göz qabağında olardı. Özə təkcə bir daha deyirəm, günahkarın Allahın rəhmətindən məyus olması nəzərdə tutulmur. Biz ola bilsin ki, bağışlanmağımıza ümidliyik və günahkarları da ümidli edirik. Təbliğ eləyəndə məsələn günahkarlara deyirik ki, Allah bağışlayandır, gəlin tövbə eləyin, Allah qapılarını açacaq, hamınızı bağışlayacaq. Amma o gəlir, gülməli mənzərə burada yaranır. Görür ki, bizim özümüzdə də ümitsizliyin başqa bir forması var. O baxır, gəlir dinə, görür, deyir, bəs sən niyə qabağa getmirsən? Misal üçün, onun halını ifadə edirəm. Sən də deyirsən ki, əşi, məndən bir şey çıxmaz, mən elə ibadət edirəm filan. O gəlir, görür ki, sən mənə ki, deyirdin, ümitsiz olma. Niyə ancaq ümiddirsə, bağışlanmaq ümidi ilə yanaşı, elə inkişaf ümidi də olmalıdır. Niyə ümidi məhdudlaşdırırsan? Sən ki, o günahkara, araq içənə, qumar oynayana, haram iş görənə deyirsən, qorxma, Allah bağışlayar, gəl, qapı açıqdır. Özüvə də deyirəm ki, Allah mənə bu ümidi ki, sən ona verirsən, qüdrəti ancaq bağışlamağa mı çatır? O qüdrət sonsuzdursa deyirəm ki, ona ümid verdiyin kimi, özüvə də ümid verir ki, məndən hər şey çıxar. Hər şey, bir anın içində and olsun Allaha ki, insan bu ümidi ilə gedər, bütün tanıdığı övliyaları vurar, keçər. Bütün tanıdığı övliyaları. Özü məyus adamlar başqalarına ümid verə bilmir. Ona görə bizim din təbliğimizin effekti yoxdur. Ona görə nə özümüz inkişaf eləyə bilirik, nə gətirdiyimiz adamları bir yerə çatdıra bilirik. Qapıdan içəri daxil eləyə bilirik. O çox da çətin iş deyil, amma ondan sonra aparmaq üçün gərək ümidli adamlar olsun. Bir dənə hədis deyim, maraqlı hədisdir bu. Deyəsən, ələləssalamlandı. Fərq eləmir, məsumlarımızdan birinin hədisidir. Mən səhv eləmirəm, Həzrət Əlidəndir. Buyurur, Əl-Facirur Raci li rəhmətillah ta'ala. Deyir ki, Allahın rəhmətinə ümid edən günahkar, facir, bir sansı günahkara deyirlər, açıq, aşkar, cəmaat qabağında günah eləyir, yəni etinasız, günahını aşkar eləyən adam. Facir, fasik bu adamlara deyilir. Buyurur ki, Allahın rəhmətinə ümid edən facir, aşkar günah edən adam, əqrəbu minha minəl abidil müqənnət. Buyurur ki, Allahın rəhmətinə ibadət eləyən, amma ümitsiz olan abiddən daha yaxındır. Bir adam günahkardır, aşkar günah eləyir. Biri də abiddir, ibadət eləyir. Bu günahkar ümid eləyir ki, Allah məni bağışlayar. Bu abid isə deyir, məndən heç nə çıxmaz. Buyurur ki, bu günahkar Allahın rəhmətinə bu abiddən daha yaxındır. Görürsünüz, nə qədər ümid qüvvəsini verir bu din insanlara. Oturub bu məyusluğun köklərini araşdırmalıyıq. Quran buyurur bizə bəzi məsələlər. Buyurur ki, insana elə ki, bir rəhmət veririk, sonra ondan alırıq,
İnnehu leyyeusun kafur. İnsan məyus olur, çünkü insanlar məyus ve kafur, yani naşkürdür. Bu naşkürlüğün bir növüdür. Başka yerde buyurur ki, elə ki çətinliyə düşdü dərhal ümitsiz olur. Bunun ümidi rahatlıqdadır. Bir problem çıxan kimi başını itirir, ne olacak, necə olacak, məyus halda baxır. Bu insanın psixoloji zəifliyidir. İnsan zahirən, zatən məyusluğa meyilliymiş. Ve çok dikkatli olmalıdır ki, bu məyusluğa tərəf yuvarlanmasın. Biz tövbe eləyəndə günahlardan daha çox bu hallardan tövbe eləyək ki, ümitsiz anlarımdan tövbe eləyirəm. Ümitsizlik küfrə bərabərdir. Deməli, mən sənin qüdrətinə inanmamışam. Günah vəsvəsə ola bilər. İnsan günah seli qabağında dayanamaz, ama ümitsizlik küfürdür. Her bir halında Allah'ın qüdrətinə və rəhmətinə inanmaq onun lazımdır. Günah ona baxanda haşiyədir. İnsandır, xəta eləyər, ayağı büdürəyər. Hədislərdə də bunlar var. Ama ümitsizliyə gətirən şey deyir, ümitsizlik nə qədər peyğəmbər öldürən insan, hədislər də var. Neçə rəqəm deyiblər, peyğəmbərləri öldürə. Təsəvvür edin. Ondan sonra deyir, ümitsiz ola ki, mən bağışlanmaram. Buyurur ki, bunun bu ümitsizliyi o peyğəmbərləri öldürməyindən artıq günahdır. Ümidin gücünə, roluna baxın. Belə bir Allah'ın bəndələriyik biz. Biz ama Allah'la tanış olandan sonra, belə deyə də məlumat, tanış demək olmaz, məlumatımız artdıqca daha da məyus oluruq. Ayə oxuyuruq. فَمَنْ يَعْمَلْ مِسْقَالَ زَرَّةٍ خَيْرًا يَرَهُ وَمَنْ يَعْمَلْ مِسْقَالَ زَرَّةٍ شَرًّا يَرَى. Kim zərrə ağırlığında xeyir iş görüb onu görəcək, kim zərrə ağırlığında pis iş görüb onu görəcək, deyir və salam, bunda mən batdım. Zərrə zərrə olacaqsa mən batdım. Demə mən batdım. Demə mən batdım. Başqa ayələr var, onlarla tədbiq elə. Dəqiq hesab aparır, amma axırda qiymət verəndə nə edir? Rəhməti ilə qiymət verir. Ədaləti ilə yox. Buyurur ki, kim cənnətə geçsə onsuz da mənim rəhmətimlə daxil olacaq. Dedilər, ya Rasulallah, siz də Peyğəmbərdən üstünü yoxdur. Siz də rəhmətlə cənnətə gedəcəksiniz. Bəli, mən də istisna deyiləm. Allahın lütfü müqabilində kim onun ona bəndəliyə eləyə bilər ki? Əgər o rəhməti nəzərə gətirsən, İmam Səccad Aleyhisselam deyir, gözüm günahıma düşür, qorxuram. Diqqətim rəhmətlə düşür, qorxu dərhal çıxır, ümid gəlir yerinə. Bu təkcə günah barədə deyil, istənilən halda lazımdır.